Elinin ilk günündə qoyun elindən qalmaq xəbərlərlə şou aləminə açılışı Starlife edir. Ayağımız düşərli olacaq ya yox, onu bilmirik. Bircə onu bilirik ki, qoyun elində heç də hər kəs sakit dayanmadı. Əgər o ildə dayanmadılarsa, meymun elində çətin dayanarlar. Sözümüzün Mustafası odur ki, Estetik International Klinikasının baş sponsorluğu və Elfa Butikin sponsorluğu ilə yenə gəlmişik. Xoş gəlmişik. Bu həftə Starlife-da. Çox gülməli oğluyumlar, çox. Birinci, axırıncı dəfə olsun. Buna görə sözlərini qulaq asırlar. Çünki 30 ildir belə də artıq. Çox başıma bəla oldu. Mənim deməyin heç mənası yoxdur. Mən yoxdur, pis baxırlar, ayıb. Çox özündən razı. Niyə görə mənim qəlbimə dəyməlisən sən? Sözlərin birini də başa düşmürlər. Həyatımda sənə nə haqqım var? Siyamaq deyilərdim. Çox gedərdim səhnədə, olmazdım. Arvanın da sözü çox vaxt. Böyük alimin kiçildirmiş bir formasıdır. Bunları ilk dəfə danışdım. Bar verən ağac daşlanar deyərlər. Baloğlan Əşrəfovun isə sözü bar verdi. Sözünü isə alçaq dağları yaratmış kimi hər zaman başı dik gəzən özündən razılara aid etdi. Baloğlan Əşrəfov bar verib, amma başını aşağı əyməyən ağaclardan danışdı. Heç kəslə münasibəti korlamamağa çalışan əməkdar artist bu dəfə öz çərçivəsindən bir az kənara çıxdı. Ağac bar gətirdikcə başını aşağı salır. İkincisi, mənim demək mənası yoxdur. Axı, mənim ona vaxtım da yoxdur. Əslində, təzə mahnılar, yeni nəğmələr, yeni musiqilər, onlara o qədər vaxt ayırıram ki, heç o başqa şeylərə fikirləşməyə vaxtım olmur. Həm də ehtiyac da duymuram elə şeylərə. Əgər xalq məni sevirsə, xalqın mənə istəyi, məhəbbəti varsa, mənim deməyin heç mənası yoxdur. Baloğlan Əşrəfov nəyə vaxt ayırmamağı özünə qənimət bildi. Yox, indi bizim, sağ ol, indiki televiziyalar bilirsiniz, müasir texnika nətərdir. Səslə də dəyişmək olur kanalı, pultla da dəyişirsən. Yox, xoşuma gəlmir başqasına baxın. Nə mənası var ki, onu axıra qədər baxmalıyam, əsəbləşməliyam. Sənəti toy bazarından ibarət bilib, toylarının sayına görə sinələrinə döyənləri əməkdar artist neçə il öncəyə qaytardı. Mən bilsəm, mən elə müğəni olmuşam ki, 2 il qabaqcadan mən toylara zan atılmışam. Mənim həyat tarixçəmi hamı bilir, 2 il qabaqcadan. Məsələn, o vaxt 82-ci ildə mənim üçün toy danışmağa gəldilər. Dedim, mənim 82-də vaxtım yoxdur. Dedi, 83-də dedim, vaxtım yoxdur. 84-də toy eləmişəm, belə şeylər olub. İndi kiminsə 5-6 dənə toyu var deyə, onunla özünü ortaya sənətə qoyur. Çox yaxşı məsələ deyil, yaxşı iş deyil. Əməkdar artist ürəyindəkiləri dilinə Starlife-da gətirdi. Görün sənətçi nələr danışdı, nələr. Həzin və fərqli ifası ilə böyük tamaşaçı kütləsini ətrafına toplamağı bacaran Baloğlan Əşrəfov bu dəfə sənətdən yox, bu sənətdəki həmkarlarından danışdı. Bar verdi, vermədi, başını həmişə dik tutanlara da ismarıc göndərdi. O zamanlar özlərini öyənlər varsa da onlar haqlı öyürdülər özlərini. Yəni, hər kəsə o yol açıq deyildi. O yol açıq olanlar da ki, maşallah, öz sözünü deməyi bacarırdılar. Allah iraq eləsin, mən Allahdan, mənim bir təvəqqim var ki, haçan mən fonoqrama ilə toyu aparsam əgər, heç o vaxt Allah mənim nəfəsimi kəsin, lazım deyil. Hətta mənə belə şeylər də təklif edən var. Mən yarım saatlik toylara çox az gedirəm də. Gedəndə də olmasa bir 3 musiqiçi aparıram ki, çalsın mənim üçün oxuyum. Belə olur. Arzu istəyim, onaqlı yara tez yetirin, yetirin. Sən gəl, yarım saatlik iş yoxu. Fonoqrama, demək ki, siz nə danışırsınız? Mən indiyə qədər özümü avrımı saxlamışam, bundan sonra bu işləri edə bilmərəm. Hansına ki, bilirəm, o mənim sözümü yaxşı qəbul edir. Mən ona öz məsləhətimi verirəm. Eləsi var ki, tamam, məsələn, özümdən razı adamdır. O, yəni, mənim üçün o qədər də maraq kəsb eləmir. Mən nə deyə bilirəm? Ey qərib müsafirim, səni tapşıram Allaha.
əməkdar artist şöhrətdən başı gicəllənənlərə hələlik son sözünü də Starlife vasitəsilə çatdırdı. Onlara bir şey Allahımdan arzu edirəm, onlar da mənim yaşım qədər daim xalqın hörmətində, izzətində qalsınlar, daim xalq tərəfindən sevilsinlər. Vəssalam. Sənət meydanını boş görüb burada at oynadanlar Akif İslamzadəni də dilə gətirdi. Sənətkar həm ittiham etdi, həm də yol göstərdi. Sakit təbiəti, ciddi xarakteri ilə şov biznesə hər zaman müşahidəçi olan Akif İslamzadə də dilə gəldi. Akif İslamzadə ittiham elədi. Çox gülməli oxuyurlar, çox. Buna görə sözlərini qulağa asırlar. Sənətkardan sərt mühakimə. Sözdən birini də başa düşmürlər. Hamısı yamaq deyilərdi. Ala gözlüm, səndən ayrı gecələr. Bilir kimi uzun olur neyləyim. Bir-birindən gözəl ifalarıyla yaddaşlara həkk olan sənətkar Akif İslamzadə Azərbaycan estrada musiqisinin əvəzsiz ifaçılarından biri. Təəssüf, uzun illərdir bu səsi eşidə bilmirik, amma bu sənətkarın fikirlərinə hər zaman ehtiyac duyulur. Odur ki, Starlife-da böyük məmnuniyyətlə Akif müəllimlə həm söhbət oldu. Ümumiyyətə televiziyaya baxmıram, ona görə çoxlarını işlandıram, gəncləri. Yaxşıdırsa, Şalban Bülücü bizim boynumuzadır. Fəxr eləyirik. Pisdirsə, yenə gedində Şalban Bülücü bizim boynumuzadır. Kədərləyirik. Yatanda da ayım yatan, bəd ayaqda qana batan, arxamızca su da atar. Qızəlləri, qızəlləri, bu erindirə. Diqqət, sənətkardan müğənninin peşəkarlığı, musiqi savadını göstərən ölçü meyarı gəlir. Ümumiyyətlə, müğənninin məqamını, səviyyəsini bilmək istəyirsinizsə, tanıdıqlar olsun, bildiklər olsun, deyin bir dənə Azərbaycan xalq mahnısı olsun. Bir klasik Azərbaycan olsun, o şeylər ki, qulaqdadır, yaddaşdadır, belə. Ay, göyə türk musiqisi oxuyurlar, göyə türklərə çəkirlər. Belə bir söhbət gedir ki, Azərbaycanda bugün türk musiqisinə, belə türk musiqisini də bilmirlər. Çünki Azərbaycan musiqisidir. O sizə elə gəlir ki, onlar türk ləhcəsi, türk nəfəsləri vururlar. Hamısı yamaq deyilərdir. O çağlar necə də mənə aydılar, könlümə gözümə şəfəq yaydılar. Keçən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdi. Çünki əksəriyyətin elmi yoxdur heç. Savad başqa şeydir, elm başqa şeydir. Sərt ittihamlar səsləndirən Akif İslamzadə özünə, sözünə, ifasına əl gəzdirmək üçün hardan başlayacağını bilməyənlərə yol göstərdi. Musiqini saflaşdırmaq üçün əvvəla dilimizin, o ifaçılar o dilimizin gözəlliyini birinci duymalıdırlar. Fikir versiniz, oxuyurlar sözlərin birini də başa düşmüyorlar. Bu sevda nəyə sevdadır, səni mənə verməyə əslə, neyim aman, aman, neyim aman. Aman sar gəlin. Diksiyalarımda, qüsur var, oxumaqlarımda. Mən əvvəl düşünürdüm ki, buna görə sözlərini qulağa asırlar. Sonra başa düşdüm ki, mən yanıram. Özlərindən başqa heç kəsə qulağa asırlar. O elə belə sözlü danışırlar ki, ay şox, xanam, deşim, beybikdə oxular. Bunlar hamısı boş söhbədə, əgər qulağa asırsaydı, özləri bu gündə olmasın. Özü çox gülməli oxuyurlar, çox, əksəriyyət yaraldı.
Çox güman ki, Akif İslamzadə ilə həm fikir olanlar da tapılacaq, sözlərini eşidib qaşlarını çatanlar da. Amma hər halda sözün deyildiyi ünvanlar papağını qabağına qoyub fikirləşsə pis olmaz. Çiçəklərin çəkir gözü intizam, ayrılıqdan betər dünya mənə var. Çiçəklərin çəkir gözü intizam, ayrılıqdan betər dünya mənə var. Səni bil ki, bu nigah həzin həzin yada salır neyləyim. Ağızdan söz, qazan altdan köz çəkərlər. Gülüstan Əliyevanın da dili damdan dama dedi. Gülüşü dəmdən dəmə eyham vurdu. Görəsən bu gülüşdən kimlərə pay düşəcək? Gülüstan Əliyeva niyə sənətdən üz çevirmək istədi? Əməkdar artisti peşman eləyən nə oldu? O vaxt, o zamanında mən o şeyləri hiss etsəydim, bəlkə də mən qaçıb gedərdim səhnədə, olmazdım. Sənət aləminin tərs üzü ilə qarşılaşan sənətçi nəyi ilk dəfə məhz Starlife-da etiraf elədi? Bəli, bəli, burada söhbətlər ağır gedir. Hamısı və daha maraqlıları az sonra Starlife-da. Estrada sənətçiləri ilə muğam ifaçılarını qarşı-qarşıya qoyub, ayrı dünyanın insanları kimi qələmə verən Gülüstan Əliyeva istər-istəməz ürəyini Starlife-ın kameralarına açdı. Əlbəttə, rəqabət varsa orada inkişaf var, rəqabət varsa orada həyat var. Rəqabət varsa sən özünün kimliyini sübut etmək üçün çalışmaq imkanın var. Əslində bu çox gözəl şeydir, mən bunu alqışlayıram. Harda qaldın ay qəlbindan? De hardasan, soyursan yavaş yavaş. Hardasan, mənə ayrılığı sən öyrətmisən. Təbii ki, təbii ki. Təbii ki, təbii ki. Mən çox, yəni, çox yəni, sevinirəm ki, bu var əslində. Sadəcə olaraq, hər bir sahənin insanının özünün xarakterinə görə istər səhnə mədəniyyəti olsun, ifaçılıq mədəniyyəti olsun və onun həyat tərzi mədəniyyəti var. Əlbəttə ki, estrada müğənniləri tamam başqa cür xarakterli, başqa cür həyat tərzli insanlardırlar. Muğam ifaçıları isə tamam fərqlidir, tamam başqadır. Xanım sənətçi dilinə qıfıl vurmağa çalışsa da, gülüşü, mimikası nəyə eyham vurduğunu açıq aydın bir üzə verirdi. Bəli, bəli, burada söhbətlər ağır gedir. Və söhbətlər ağır gedir və çalışırıq ki, hər şeyi yəni, olduğu kimi qəbul edir. Söhbətin ağır da nəticəsi ola bilər, ha? Təbii ki, təbii ki, təbii ki. Əlbəttə, əlbəttə, bunsuz olmur. Çox olub, nə yalan deyim, yəni olub, əlbəttə olub. Və mən həmişə bir şeyə məhtəl qalıram, yəni özüm. Ki, mən bu bütün bu olanları, keçənləri, yəni uzun illər sonra, yəni bir 15 ildən, 20 ildən sonra başa düşmüşəm ki, bax, bu nə demək imiş, bu nə? Əslində, bəlkə də belə yaxşıdır. Mən o vaxt, o zamanında mən o şeyləri hiss etsəydim, bəlkə də mən qaçıb gedərdim səhnədə, olmazdım və yaxud bütün bu şeylərdən uzaqlaşardım. Bu sözlərin tikanı kimlərəsə batmamış, keçək Gülüstan xanımın yeni işlərinə. Dilli dilçəkli xanım sənətçi tezliklə möhtəşəm bir konsertlə yenə tamaşaçılarını sevindirəcək. Milli Konservatoriyada keçirilən bu konsert çox fərqli bir konsertdir. Başqa konsertlərdən fərqləri nəyə görə? Bugün burada, bu zalda Azərbaycan
musiqisinin aparıcı nümayəndələri əyləşəcəklər. Tarzənlər, kaman ustadlarımız, xanəndələrimiz, ustad sənətkarlarımız əyləşəcəklər bu zalda və bu ona görə mənim üçün daha çox məsuliyyətlidir. Və onlardan arxada bizim tələbələrimiz əyləşəcəklər. Mekanda inşallah ben bundan önceki 4 konsertim yani büyük mekanlarda etmişim. İnşallah 2016 yılın may ayında inşallah Respublika Sarayında büyük bir konsert layihəmiz olacak inşallah. Giley-güzarlı şou aləmində biri olduğu yerdən, biri tutduğu pillədən, biri də qonşularından giley-lənərkən görəsən Gülüstan xanım bugünkü məqamından razıdır mı? Müşkür Allaha, necə deyim, o bir məsəl var, deyir, yuxarı baxıb fikir eləyincə, aşağı bax şükür elə, belə bir deyim var və çox şükür olsun, Allahımdan razıyam. Şükrü dilindən əski eləməyib, sənət əhli ilə can deyib can eşidən Gülüstan Əliyeva bu dəfə bir sıra məqamları üstü örtülü eyhan vurdu. Söz sözü çəkər gün günü, konsert günü yenə görüşərik deyib, bugünkü söhbətimizə 3 nöqtə qoyuruq. O Bartunun adı çox başıma bəla oldu. Başını tuvarladı, dedi, nədir Rüstəm, nə məsələdir, nə olub? Deyir ki, ata, sən gətir də, qoy müəllimələrim bilsin ki, filan gəlsin oğluyam. Çünki 30 ildir belə də artıq. Mən yoxdur, pis baxırlar, ayıb. Çox özündən razı. Niyə görə mənim qəlbimə dəyməlisən sən? Saç dökülməsi, saç seyrəkliyi, keçəlik kimi problemlərə son. Türkiyənin tanınmış estetik həkimi Bülənd Cihan Timur təbii saç əkmə texnologiyası ilə sizin əvvəlki saçlarınızı yenidən bərpa edəcək. İnsanın pi qatından götürülən yağ kök hüceyrələrinə ayrılaraq başın dibinə yeridilməklə saç əkimi proseduru həyata keçirilir. 90% zəmanətli olan bu təbii saç əkmə üsulu həm saç tökülməsinin qarşısını alacaq, həm də əkilmiş saçlar qısa vaxtda daha da gürlaşacaq. Odur ki, yubanmayın, təbii saçlarınıza qovuşun. Əlaqə nömrəsi +90 444 7707 +994 051 596 6096. Türk və İtalyan brendlərinin yer aldığı Elfa butikdə dəri gödəkçələr, dəbli ayaqqabı və aksesuarlar, müxtəlif çeşiddə gündəlik və qiyafət geyimləri, üstəlik Elfa butikdə böyük ölçülü geyimləri də tapa bilərsiniz. Bundan əlavə Elfa butikdə ilk dəfə alış-veriş edən hər müştəriyə endirim kartı da təklif olunur. 10%-li endirim kartı həm də bonus kartıdır ki, alınan məbləğin 2%-i kartın balansında pul şəklində olur. Müəyyən edilmiş limitdən sonra kartın balansından istifadə edərək mağazadan hədiyələr götürə bilərsiniz. Elfa Butik, dəblə geyinən xanımların ünvanı. Ünvan, Əhmədli metrosunun yanı, Sarayev 10. Telefonlar 012-570-30-07, 055-346-42-45.
Şəxsi həyatı ilə bağlı danışmaqdansa susmağa üstünlük verən Zamiq ilk dəfə olaraq dilindəki qıfılın açarını Starlife-a verdi. Müğənni keçmiş imkansız günlərini, ona əl tutanları, hətta tutmayanları xatırlayıb gizli məqamların üstünü açdı. Mən bunları ilk dəfə danışdım. Maşının şüşəsini silirsəm, mütləq mən özümü onun yerinə qoyuram. Əmsə oğlunun paltarını geyinirdi, bir gün dayısı oğlunun paltarını geyinirdi. Niyə görə mənim qəlbimə dəyməlisən sən? Həyatımda sənin nə haqqın var? Məşhur müğənni Zamiq Hüseynovu heç vaxt belə görməmsiz. Həssas, səmimi, bir az da dərdli, kədərli. Niyə görə mənim qəlbimə dəyməlisən sən? Həyatımda sənin nə haqqın var? Sözünün yerini bilən, mədəni davranışı və keyfiyyətli ifaları ilə seçilən, qalmaqallarda ad çıxartmayan Zamiq Hüseynov, şov-biznes meydanının öncüllərindən sayılan müğənni bu ciddi statusunu heç də asan əldə eləməyib. Həmişə onu qeyd edirəm, amma efirdə deməmişəm ilk dəfə olaraq dostlarımın arasında. Mən valideynlərimə minnətdaram. Niyə? Səhnəyə addımlarımı atmağımda, bu musiqi gəlişimdə heç bir çalışıblar, amma imkanlar olmuyor mənə heç cür kömək eləsin. Oğlum çıxır məsələn səhnəyə nəysə, ona kaçdım olaq, imkan olmuyor. Asaf Zeynalı doxuyanda və digər yerlərdə doxuyanda hamı gəlirdi, belə əla geyinirdi filan. Zamiq əmsə oğlunun paltarını geyinirdi, bir gün dayısı oğlunun paltarını geyinirdi. Mən bunları ilk dəfə danışdım, amma bildirmirdim mən. Amma onlara niyə borçluyam? Onların əməllərinə, saf niyyətlərinə. Zamiq bugün Zamiq oldu. İndi istəyirəm öz həyatım haqqında bir film çəkdirim. O filmə baxanda hamı ağlamasa ki, Zamiq haralardan gəlib, nə əziyyətlərlə, nələrdən keçib. Və mən bunu bir neçə şeir yazan dostlarıma da xahiş ediblər ki, sənin haqqında kitab yazmaq istəyirəm. Zamiqin bu həssas açıqlamaları onun haqqında olan müsbət düşüncələri bir daha möhkəmləndirdi. Belə ki, uğur və şöhrət bir çoxları kimi onun başını döndərməyib. Müğənni irəllədikcə geriyə bir daha baxmağı unutmur. Hər gün baxıram arxaya və ora şükür eləyirəm ki, nə yaxşı ki, mən onları yaşamışam. Biri gəlir məsələn, mənə gül satırsa, və olur maşının şüşəsini silirsə, mütləq mən özümü onun yerinə qoyuram. Çünki mənim də baxlarım. Heç bir insanın qəlbinə dəyə bilmirsən. Çünki yadıva düşür ki, sənin də belə olanda qəlbə dəyirdi, sənə necə təsir edir. Bəzən deyirlər, sənə söz atırlar Zamiq Qəfirdə, niyə çıxıb dəymirsən qəlbinə? Yox, mən onu bacarmıram. Mən onun haqqında nə durum danışım? Ona nə cavab verim? Heç vaxt vermərəm. Çalışdığım qədər onları elə dediklərinə qarşı belə danışaraq onlara dərs verirəm ki, öyrənin, belə olmaz. Keçdiyi ağır həyat məktəbi Zamiqi daha uzaq görən və daha tədbirli eləyib. Yəni, baş verən olayları o şov-biznes qaydaları ilə yox, özünə məxsus tərzdə yoluna qoyur. Elçin Hüseynov çıxıb efirdə danışmışdı. Yazıq heç bilmir kimin haqqında danışır. Və onu çeviriblər mənim üstümə, hər şey mənim şəkilimi qoyublar, başda mənim şəkilimi və elçinin bütün dediklərini hamısını mənə şamil eləyiblər. Tez-tezdə jurnalistlər də zəng vurur. Zamiq, niyə? Bunlar belə yazıblar. Sən nə deyirsən? Hamısına deyirəm, səbirli olun. Vaxt keçdi üstündən bir gün, götürdüm elçini, yığdım özüm. Elçin salam, belə bir şey olub. Tanıyıram, axı dostumdur. Mənə qayıdıb deyir ki, vay vay Zamiq, yəni gözlərimə inanmıram özüm ki, gəlib evdə oxumuşam ki, hər şey sənin üstü batıblar. Mən yenə qınıyıram onları. Niyə görə mənim qəlbimə dəyməlisən sən? Niyə görə mənim şəxsiyyətimi, ailəmə, xoşa gəlməz sözlər mənim haqqımda yazmalısan, olmayan şeyləri? Niyə görə? Həyatımda sənin nə haqqın var?
Bu da Zamiq Hüseynovun 2015-ci ildə elədiyi ən yadda qalan, ən təsirli açıqlamaları. Yəqin ki, müğənninin çoxsaylı pərəstişkarları onu Starlife vasitəsilə daha bir başqa cəhətdən tanıyıb sevəcəklər. Qasımovlar yenə səhnədə, deməli yenə canlı ifa və anşlaqla keçən konsert var. Köhnə ili möhtəşəm konsert proqramı ilə yola salanlar sırasına Alim və Fərqanə Qasımovlar da öz adlarını yazdırdı. Çox maraqlı səfərlər görsənir qabaqda. Portakali, var adı xüsadət, Portakaliya, sonra Amerikalar var. Yavaş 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 yumuşarlar evə arvanını da söylüyor çox var. Böyük alimin kiçildirmiş bir formasıdır. Muğam dünyasının əvəzsiz səsi Alim Qasımov və onun davamçısı, duet ortağı qızı Fərqanə Qasımova muğam sevərlərə unudulmaz bir gecə yaşatdılar. Alim Qasımov səhniyə çıxar-çıxmaz qonaqlarına ilk sözü belə oldu. Yaşasın da adam elə bir qorxaq oldu, elə qorxaq oldu. Nədən qorxaq göçəsində adam yavaş yavaş da yumuşarlar evə arvanı da söylüyor çox vaxt deyirsən. Maraqlı məsələ ki, görüm alim nəyə necək, Fərqanə xanım nəyə necək, musiqiçilər nəyə necək. Hər dəfə o sonluğun nəticəsini almaqdan ötürü o həyacan, o insanda o vəlvələ hissləri mütləq ki yaşanır və indi hal-hazırda mən o hissləri yaşayıram. Hər vaxt ki səhnəyə çıxırıq, bu böyük imtihan, elə bir ringə çıxırıq. Ağır, bunu kimi şərəfli, bunu kimi insanı əcəbə salan bir şey yoxdur. Onu səhnəyə çıxanlar bilir də, o məsuliyyət, məsuliyyətli adamlar bilir. Biraz muğam bilirsiniz, bir mübarizlik muğamdır, bir cəngavərlik muğamdır. Və biz orada gözəl ritimlər də əlavə etmişik. İlin sonunda doğma tamaşaçıları feyziyab eləyən Qasımovları dinləməyə görün kimlər gəldi. O, yəqin ki, feyiz gecəsi olacaq. Çoxdan da eşitməmişəm, mən bilirəm ki, bu. Yaxşı, heç hamısı qulağımız musiqi eşitər. Mənə hər dəfə gəlir ki, alimə qulaq asanda. O dahi Füzulinin heyrət heybit surətin gördüyü də lal eylər məni, surət halin görən surət xəyal eylər məni. Və mən elə bilirəm ki, böyük Məhəmməd kişi oturub, əlində lələyi, kağızı və fikrə gedib, birdən hardan sələ bir alim Qasımovun səsi min illərin içindən sıyrılır çıxır və ustadı heyrətə gətirir. Və ustad, sözsüz ki, böyük dahi ustad, dahi Füzuli, məhz mənə də gəlir ki, alim Qasımovun bugünkü cəhcəhəsindən, bugünkü naləsindən, bugünkü noxəsindən, bayatılarından, nə bilim o şaqraq səsinin heyrətin qəzələ çəkib. Muğamımızı bütün dünyaya sevdirən sənətkarın, görəsən Fərqanə xanımdan başqa, Alim Qasımov davamçısı olacaqmı? Nəvələr də böyüyür, vırışa-vırışa, qırışa-qırışa, sevə-sevə. İşi olan içindən birindən çıxacaq indi, bilməm, dahi səhnə ulduz olacaq ya, və yaxud toyxana ulduzu o deyən mənə. Alim müəllimin son 5-i nəvəsi var Alim Qasımov. Artıq o... Bilirsiniz, elə bir böyük alimin kiçildirmiş bir formasıdır. Çox həssas, çox musiqiyə qarşı, çox həssas bir uşaqdır. İnşallah,
Allahın nəsibidir ki, özü yol açarsa onlar da gedər. Biz də çox şad olarıq ki, sənəti davam etdirsinlər. İnşallah ki, yetişir. Yəni, söhbət mənim tərbiyəmdən və yaxud başqa ustadların tərbiyəsindən gedmir. Var yenilər, cavanlar var. Yəni, daim bu səhnəni tutub gedən inşallah yetişir və gələcək onu siz də görəcəksiniz, biz də görəcəyik. Adını çağırmayaq. Çox maraqlı səfərlər görsənir qabaqda. Portuqali, paradı Saadat. Portuqal, Portuqaliya, sonra Amerikalılar var. O şimdi bir sözlə inşallah ki səsimiz qüvvət versə, cürət versə gedəcəyik. Beynəlxalq Muğam Mərkəzini başdan başa tamaşaçı ilə dolduran Qasımovların sorağı hələ çox yerli və xarici səhnələrdən gələcək. Səsinizə, ürəyinizə qüvvət. Uzaq ifası ilə isə könüllərə yaxın olan Zülfiyə xan Babayeva Soyuq Əllər, İsti Ürək, Mələklər adlı bayram abuhavalı xeyriyə konserti ilə yenə sevənləri ilə görüşdü. Konsertdən olan ən gözəl məqamlar Starlife-da. Ötən gün paytaxtımızda coşqu dolu, izdiham dolu bayram sevinci yaşandı. Bugün bildiyiniz kimi xeyriyyə aksiyasıdır və mən Mir Yusif özümə borc bilib bura gəlmişəm və iştirak eləmişəm hamı ilə bir yerdə. Çox xoş təəssüratlar qazandım bu günlərim burada. Xəyallarla köçmüşəm, dönə bilmirəm, dönə bilmirəm. Ah, təyyarəm, mən uçmuşam, elə bilmirəm. Səhnəmizin 3 məşhur siması bir araya gəldi. Xeyli vaxtı gözə dəyməyən Zülfiyə xan Babayeva, Manana və Mir Yusif. Onları bir araya gətirən səbəb hər il ənənəvi olaraq keçirilən Soyuq Əllər, İsti Ürək, Mələk adlı yeni il xeyriyyə yarmarkası oldu. Kardeşimin adımla dalaşır, mən qaçıram sırallarımdan uzaya. Gəlmişəm savabla dolu bir sabah, günahın bir gecə ilə yüz ola. Çox üzr istəyirəm, burada belə bir bu dəqiqə bu hava var ki, bu suallara cavab vermək üçün mən gəlir gəlim Xəzər TV-yə və orada sakin-sakin sizin suallarınıza cavab verim. İnşallah onu da eləyərəm. Mən ən yaxşı budur ki, üzümüzə gələn yeni illi bütün xalqımızın təbrik edir. Planlarımız var, bəlkə də təkrar olsam, amma yenə deyirəm ki, mənim üçün, necə də əsr sənətkərlər üçün konsertlər, qastrollər, yeni mahnılar və kim bilir, bəlkə də filmdə iştirak eləmək də o
olacak. Olabilirler başka janrda, daha dakik caz janrda benim konserim olacak. Uşaqdan böyüyə hər kəsin sevinclə qatıldığı bu xeyriyə gecəsi gözəl təəssüratla yadda qaldı. Yeni ilin ilk günündə dinləyicilərə bir xoş xəbərimiz var. Şou aləminə daha bir sevinc qatıldı. İfası ilə sevinc gətirib, gətirməyəcəyini isə il göstərəcək. Mən özümə heç kəs rəqib görmürəm. Mən yoxdur. Pis baxırlar, ayıb. Şov biznesimizin yeni qonağı var. Tanış olun, Sevinç Mominova. Yel əsib qoz tökülən bizim şov məkanına olan maraq onu Özbəkistandan düz buralara kimi gətirib. Mamam Azərbaycandır. Babam Özbek. Bilmirəm, sevirəm Azərbaycanı. Yarı Azərbaycanlıyam, anam Azərbaycanlı qandar. Buna görə gəldim də. Sizin üçün yansam amma ilı, İşqində gülsam amma ilı, Təqdirdən kilgən sınavlar gəl, Düçar bulsam amma ilı. Şov biznesə, hə. Uşaqlığımdan arzu eləmişəm, dünya ulduzu olacağım. Shakira'nı sevirəm. Jennifer Lopez'dan hoşum gəlir. Qonağımızın deyəsən özündən əvvəl iddiaları gəlib. Çünki Sevinç artıq Azərbaycan müğənniləri arasında özünə rəqib görmür. Hətta bizimkilərə, onlara meydan oxumağa hazırdır. Bir dənə şey deyə bilərəm ki, mən özümə güvənirəm, çox. Mən sənətimə, talantıma, səsimə güvənirəm. Güvənməsəydim də burada olmazdım. Mən özümə heç kəs rəqib görmürəm. Bizim şov əhlinə azdan çoxdan bələd olan qonaq sətiraltı eyhamlarından da qalmadı. Onun sözü özünü öyən müğənnilərədir. Bizdə Özbekistanda müğənnilər ya başqa şey özün tərifləmir. Tərifləmirik, mən beləyəm, mən əlayam, mən əla, səsim əladır. Mən yoxdur. Pis baxırlar, ayıb. Bizdə belə, ayıb. Bu, niyə, özün, sən özü tərifləmə, başqa şeylər tərifləsin səni, tamaşacılar. O ki, qaldı Sevincin repertuar seçimi, yaradıcılıq zövqünə. Əvvəl özüm sevməliyəm, özüm onu hiss eləməliyəm. İçində yaşamalıyam mahnının, sonra da başqalar onu sənin dərdi, o sevgi, onlar da hiss edib o mahnı sevə bilər. Sevindirim, adım da sevincdir. Sevindirim məni sevənləri, məni sevməyənləri də sevindirim, sevdirim. Sevinç Mominovanın anası Azərbaycanlıdır. Hər halda onun bizimkilərə qaynayıb qarışması elə də çətin olmayacaq. Əziyyət çəkib uzaqdan gəlmisən. Şov biznesimizin qapısı sənə açıqdır. Buyur, göstər öz məharətini. Nilə əsrarəngiz, özəl və gözəl qədəm qoymaq istəyənlər. Sultanım Gözəllik Salonu nəhayət ki, ixtiyarınızdadır. Məşhurların da üst tutduğu Sultanım Salonu hər kəsin üzünə açıqdır. Gözəlliyinə gözəllik qatmaq istəyənlər, məşhurların seçimi olan Sultanım Gözəllik Salonu nəhayət ki, açıldı. Al beni sana, ver seni bana Sultanım. Yeni ilə tam fərqli tərzdə qədəm basmaq istəyirsinizsə, özünüzü Sultanımın peşəkarlarına həval eləyin. Zövqlü, son dəbə uyğun gəlin və ziyafət saç düzümləri, hər növ makiyaj, saça və dəriyə qulluq, qaynaq, manikür, pedikür və son lazer epilasiya Sultanımın sizə təklifidir. Ən yaralı yeri odur ki, xüsusən bəylərin, çünki xanımına barır salona,
Və saatlərlə gözləməli olur. Əmin olun ki, burada saatlərlə gözləməyəcəksiniz. Mən saçlarıma meza elətdirirəm arada. Mütləq inşallah, yəqin ki, gəlib qulluq elətdirəcəm. Əslində, mən makyajımı heç kimə elətdirmirəm. Kipriklər də özüm qoyuram. Yəni, qorxuram kimsə əl vursun. Burada gördüm xanımlar, çalışan xanımlarımız çox gözəldirlər, baxımlıdırlar. İnanıram ki, onlara mən özümü həvalə edə bilərəm. Müştərilər də bura gəlsə, heç vaxt buradan narazı getirməyəcək. Xeyirli olsun, uğurlu olsun Sultanım. Sənətçi dostlarımızı, xanım dostlarımızı yəni çağıram gəlsinlər bura. Çox gözəl, çox prestijli, çox zövqlü. Salonumuzdan narazı qalmayacaqlarına əminəm. Bütün xidmətlərimiz var. Uşaq saç düzümlərindən tutmuş, manikür, pedikürdən tutmuş, lazer, son, axırıncı çıxan son aleksandrik lazer operasiyasımız da var. Buyurun, gəlin. Gedəcəyi hər məkanda gözəlliyi ilə seçilmək istəyən xanımlar yolunu məhz Sultanımdan salsın. Ünvan Süleymanov 137A, telefon 012-376-37-37, 051-476-37-37. Söz verdiyimiz kimi tanınmış teleaparıcı Zaur Kemal'ın sirli və özəl şəxsi həyatı ilə sizi tanış edirik. Buyurun, bu da Ay Zaur və onun ailəsi. Mən çox kobud, çox özündən razı. O Bartunun adı çox başıma bəla oldu. Başını tuvarladı, nədir Rüstəm, nə məsələdir, nə olub? Deyir ki, ata sən gətir də qoy müəllimələrin bilsin ki, mən filan kəsin oğluyum. Ötən həftə Gücbəla ilə kameramız qarşısına keçən Zaur Kemala yenidən diqqət kəsilin. Məşhur aparıcı əlimizə düşə, biz də onu nokauta salmayaq. Mən o vaxtlar radioda başladığımda, sonra televiziyaya gəldim. O vaxtlar başlayanda da mən dedim ki, elə etmək lazımdır ki, xalqın dilində danışıb, xalqa nəyisə çatdırasan. Yəni, mən bu yolu seçdim və istədim ki, xalqı bu tərəfdən onların zövqünü oxşayaq. Və buna da nail oldum mənə gəlir ki, yəni sadə, bilmirəm o sadəliyini tamaşaçı hiss edirmi? Yəni bu cürə, nə bilim, bu yolu mən tutdum, mənə gəlir ki, pis də yol deyil. Radioda məsələn, neçə illərdir, mən 18 ildir radioda, mən o istədiyim şey nailiyyəti əldə etmişim. Televiziyada da bu olub, yəni özünə razı olmasam, yenə də istəyərdim, yəni daha da çox maliyyətlərim olsun. Xarakteri, statusu birmənalı qarşılanmayan Zaurun, görəsən ictimai rəydə haqqında danışılanlardan qulağına nələr çatıb? İstəyirəm ki, özüm necə varam həyatda, o cürədə efirdə özümü göstərəm. Kənarda mən çox kobud, çox özündən razı, sonra... Yəni, əl bu ikisini deyim, amma bunların heç biri kim deyiləm. İnstagram səhifəsində yazdılar ki, hər şey superdir, sən də belə elə. Bizə kobudluğun olmasın, bir də özünə razılığın olmasın. Deyirəm ki, siz mənə yəni, əyani olaraq tanış deyilsiniz, qiyabiyyə yaxud defildən görmüşsünüz. Yəni, üz-üzə görüşək, bu fikirləriniz tamam alt üstü olacaq. Mənə elə gəlir, yanılmışsınız bu sözləri deməkdə. Amma deyəsən, onun bu xarakterindən küsüb inciyənlər demək olar ki, olmur. Bəs görəsən, bunun səbəbi nədir? O, bu havaya düşən qonaqlar bildilər ki, bunlar əyləncə proqramdadırlar, şov proqramdadırlar. O, iki saat ərzində onlar o auraya girirlər və neçə illərində dostlarıyıq da belə deyək, neçə il bir-birimizi tanıyıq, onlar incimirlər. Sadəcə yan yörə, evə gedəndə və yaxud da efirdən çıxıb evə çatana qədər yan yörə ona zəng salır həmin adam belə elə. Yəni, bu efir xatir nədir? Bütün bunların hamısı efirə görədir. Zaurun mənfi keyfiyyətlərindən daha çox danışılır. Amma bilin və agah olun ki, onda nə paxıllıq var, nə də ki, kin küdurət. Özünüz də deyirsiniz, bizim yəni, uşaqlar bizim kollektivdə deyir ki, məndə kin yoxdur. Heç vaxt kinliyim olmayıb. Elə müğənlər olub ki, mənə qarşı kin olub belə elə. Sonra öpüşmüşü, görüşmüşü, yəni bu hamısı aradan çıxıb gedib. Amma insanlar var ki, yəni o yəni, aparıcının
bu cürə ürək yumşaqlığına istifadə edir. Buna da heç vaxt yəni imkan vermişəm, verməmişəm. Bəs görəsən məşhur aparıcının oğlanları Bartu və Rüstəm necə? İnci sənətə meyillidirlər ya yox? Yox. Mən bir dəfə bir şəkil çəkdirmişdim. Belə bir şəkil o vaxt bir fotoqraf demişdi belə. Bu burada da vurulub bizim studiyanın həyətində. Oğlum həmişə deyir, axı niyə belə edirsən? Bu nə deməkdir belə? Baxıram, yəni bunlarda maraq yoxdur televiziyaya. Ümumiyyətlə efirə də heç baxmırlar. Hərdən bir dənə məsələn bayram proqramı olanda onda baxırlar. Efirdə nəsə maraqlı şar olanda, ayı olanda, oyuncaq olanda zəng edirlər ki, ata onu mənə gətir, gətir. O maraqlı. Bir şey deyim, çox maraqlı olacaq. Balaca oğlum baxçıya gedir. Deyir ki, ata, məni sən gətir də. Həmişə anası aparır, anası gətirir. Deyirəm, niyə? Deyir, gətir də. Başını tuvarladı, deyir, nədir, Rüstəm, nə məsələdir, nə olub? Deyir ki, ata, sən gətir də, qoy müəllimələrim bilsin ki, falan gəzin oğluyum. O qədər güldüm ki, 4 yaşı var, yəni bu, bundan istəyir ki, fəxr eləyə, bu cürə qürür olan ki, mənim atam falan gəzir. Sənsiz olmaz evladımda bu dünyada. 9 yaşı olur. Hətta evdən də söz-söhbət oldu ki, niyə qoydun belə bu adı harada? Heç, yəni artıq Bartu olacaq idi, bir-iki ay qalmışdı. Fikirləşirdi ad. Televiziya kanallarında, Türk kanallarının birində uşağı göstərdi. Qəşən şirin uşaq idi, çox qəşən şirin uşaq idi. Məsələn, müsahibə götürürdülər, dedilər adı nədir? Bartu. Məndə gəlir ayırdan. Dedim, mənə qəşən adı, elə təsadüfdən, efirdə gördüm uşağı da xoşuma gəldi, balaca uşaq. Türk adıdır. Yəqin gecə-gündüz Instagramda Zaura suallar yağdıran izləyicilər üçün hələlik bu qədər açıqlamalar yetər. 2016-cı ildə də sözün kəsərli olsun. Ay Zaur. İctimai televiziyanın tanınmış aparıcılarından biri Salih Bağırov nəhayət ki, subaylığın daşını atıb özünə toy çaldırdı. Tanınmış qonaqlarla birgə eyni məkanda toplanan Starlife aparıcının bu xoş gününü sizinlə bölüşəcək. 2015-ci ilin son günlərində tanınmış aparıcı Salih Bağırov subaylığa əlvida dedi. Sənət camiyəsinin də iştirak elədiyi bu toyda baş verən ən maraqlı anlar gözümüzdən qaçmadı. Həyəcan var, amma qonaqlarımız o qədər belə xoş münasibət göstərirlər ki, o həyəcan yəni itib, bir o qədər hiss eləmirəm, zövq alırıq, yəni bu gündən, bu gecədən. Sizə də minnətdaram iştirakınız üçün. Hər zaman proqramında Salihin sənətçilərə sualı olurdu. Bu dəfə isə onların Salihə sualı oldu. Salihə bu iki gündə sualım olardı. Salih, düzcə bu standart sualı var. Toy niyə bu qədər gecikdirdin? Salih qoca kişidir, amma yaxşı qalır. Neçə yaşı var sizdir? Salihin, belə üzünə baxanda 27-28 verir, amma daxili çox qocadır. Mən Salihə deyirəm ki, ay Salih, sənə qurban olum. Sən məni çox istəyirsən, mən də səni daha çox istəyirəm. Birinci, axırıncı dəfə olsun. Evləndin, nöqtəni qoy. Bundan sonraki fəaliyyətində Salihin ailə faktoru çox böyük önəm daşıyacaq. Görək qonaqlar evliliyə qədəm qoyan bu ailəyə neçə övlad arzulayır? Salihə ürək istədiyi qədər. Bəlkə onun ürəyində başqa-başqa arzular var. 7 oğul. İndiki zamana da valla 7 oğulu saxlamaq çox çətindir. Sizin 2 oğlunuz var. Bəli, bəli. İkisini elə mən saxlasam, ikisini saxlasam valla böyük şeydir. Bundan sonra istəyirsiniz. Xeyr, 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 istəmirəm. Salih neçə oğul, Salih? Salih, Marsdan doğulmuşsan Salih. Onda 2 oğladı bəsdir. Yox, gəlinin yaxşı olsa 3 də olar. Bilirəm ki, Səkinə bacımız da
gözəl insandır. Salihdə onlar ikisi yaradıcı insanlardır. Onların övladları mütləq cəmiyyətə xeyir verən övladlar olacaq. Necə olur olsun sahib bilmirəm, ancaq keyfiyyətli uşaqlar olsun. Allah onu hər zaman xoşbəxt eləsin, güldürsün, xoşbəxt eləsin, sevgi dolu həyatı olsun. Salih üçün valla necəsin öhdəsindən gələ biləcək o qədər. 2-3 mən elə gəlir kifayət eləyər. Atalar 7 oğlan bir qız deyir. Mən elə gəlir ki ondan az olmamalıdır. 2 qız, 1 oğlan. 7 oğul, 1 dənə qız. Mətanət xanım, Salihə 8 övlad arzuladınız. Amma özünüzün də, oğlunuzun da 2 övladı var. Yo, indi mənim 3-cü nəvəm gəlir dünyaya. Mənim sizin xəbəriniz yox, var yoxsa? Hə, 3-cü. O qızı bu. Bu qız. Neçə övlad arzulayıram? 3. 2 oğlan, 1 qız. Ay Zamiq, bəs sən nə vaxt subaylığın daşını atırsan? İnşallah, yaxın gələcəkdə, yaxın gələcək. Zamiqə evlilikdən sual verən kimi bir ayağı qaçaq oldu. Görək də, çalışarıq, nə bilmirəm hələ, dəqiq deyil. Keçən söz vermişdiniz bizə elə bir. 2016'da. 2015 söz vermişdiniz. Yəni olacaq, yalancı çıxdım mən. Sənətçilərin bir neçəsi Salihə 8 övlad arzuladı. Bəs Salih necə? Onların arzularına amin deyir. 8 arzulayırlar, olsun 8. Bir çox məşhur insanlar evlənəndən sonra pərəstişkarlarını itirir. Bəs Salih bu barədə nə düşünür? Heç bir qorxusu yoxdur, itirmərəm, mən buna tamamilə əminəm. Çünki 11 ildən artıqdır, yəni 14 ilə yaxındır mən efirdəyəm və bu illər ərzində mənə sədaqət göstəriblərsə, niyə itirməliyəm? Əksinə onlar sevinməlidirlər ki, mənim belə bir xoş günümdür. O pərəstişkarlar heç bir zaman itə bilməz, əgər doğrudan da o insanı sevirlərsə. Xeyr, Salihin elə bir sənəti var ki, elə bir istedadı var ki, Salih heç vaxtı pərəstişkarlarını itirə bilməz. Bir daha təbrik eləyirik. Xoşbəxtliyiniz əbədi olsun. Hərəkətli meymun bizim şou əhlini hərəkətə gətirə biləcək ya yox, onu zaman göstərəcək. Amma biz sizə hələ köhnə ilə damğasını vuranları xatırladacaq. Gələn həftə 2015-ci ildə olanları Starlife bir daha ələkdən keçirəcək. Estetik International'ın baş sponsorluğu və Elfa Butik'in sponsorluğu ilə kimlərin ələnib, kimlərin qalacağını bilmək istəyirsinizsə, bizi mütləq izləyin. Əgər verilişimizə baxa bilmədinizsə, şənbə günü saat 10:20-də təkrarını izləyə bilərsiniz. Sonda saçma və makyajıma görə TA Studio Tünzalə xanıma təşəkkürlər. Geyimə görə isə sponsorumuz olan Elfa Butik'ə təşəkkürlər. Hələlik sən, hələlik.